Əlim yandı deyirlər. Əsl əlim yandı bax bu torpaq, dəyərli izləyicilərim. Bu gün sizlərə Ləhəc bağlarında belə bir 21 sot torpaq təqdim edirəm. Dörd tərəfi hasar divarlıdır. Əsas da sənədi kupçadır. Çıxarış xüsusi mülkiyyət. Qiymət neçəyə? Sotu cəmi 5500 manatdan. Super endirimə düşmüş əlim yandı qiymətlə. 5500 manatla deyilir. Yəni sahibi tərəfindən yenə də inşallah ki endirim olacaq. Kupça, sənəd tərtəmiz çıxarış kupçadır. Onu qeyd edim ki, hissə hissəyə bölünmür, ümumi satılır. 21 sot ümumi satılır. Kommunallardan da işığı, qazı yaxınlığında, internet xətti yaxınlığında. Ləhəc bağlarındadır. Asfaltdan cəmi belə deyək də hardasa 300 200-300 metr məsafəsi var. Dediyim kimi qiymət endirimdədir. Bu dəqiqə 5500 manatdan deyilir. Real alıcıya endirim olacaq inşallah. Əlaqə nömrəmiz aşağıda və səhifəmizdə mövcuddur. Bu və digər elanlarla tanış olmaq istəsəniz səhifəmizə daxil olub baxa bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.